Fransa 2 komandası, yani ikinci kuruyada bir. Növbe Hollanda 2 kollektivin indi. Artık öz yerlerine tutuldular. Belki her şey normal görünür. Şimdi en erken idmançlarda bildiğin farklı nöqtələri görürük, ama havada, fəzada olarkən hərəkətlər demək olar sinfon şəkildə icra olunur. Yaxşıdır, yaxşıdır. O zaman çətin olur. Biri var məsuliyyət təkisənin üzərində olsun, biri də var. Sənin kamerasın.